Hər birinizi salamlayıram və ümid edirəm ki, hər kəs çox yaxşıdır. Bu gün biz sizlərlə bir podkast yazı paylaşacağıq YouTube üzərindən. Ümid edirəm ki, hər kəs üçün çox maraqlı və faydalı olar. Podkastımız dil öyrənərkən materialları necə seçməliylə yla bağlıdır. Bu əslində çox çətin bir mövzudur və həqiqətən də vaxt alan bir mövzudur. Buna görə də bu haqqı danışmağın önəmli olduğunu düşündük. Daha çox faydalı məlumat üçün isə məni YouTube və Instagram üzərində izləməyi unutmayın və dostlarınızdan paylaşın. İndi isə keçək podkastımızın mövzusuna. İnternet hal-hazırda hər kəsin əlinin altındadır və hər kəs bunu istifadə edə bilər. Əslində çox yaxşı bir şey olsa da, bütün istədiyimiz materialları rahatlıqla tapa bilərək, istədiyimiz sözləri öyrənə bilərik, rahat şəkildə istədiyimiz ə, mövzular haqqında yazıb tez bir zamanda əldə edə bilərik. Amma ki, bu həm də informasiya kirliliyinə gətirib çıxara bilir. Nəyə görə? Çünki internetə artıq hər kəs ə, hər fikrini deyəyə, hər ə, düzgün olan və ya olmayan qayda izahını və ya hətta sözləri paylaşa bilir və bu isə gəlib çıxarır bir xalusa deyim. Və bu gün öyrənəcəyik ki, bəs siz özünüz necə materialları seçməlisiniz? Və çalışın ki, mütləq şəkildə hər zaman reliable vebsayta baxın, yəni ki, güvənilir vebsaytlara baxarsınız, saytlara hansı ki, görürsüz ki, bunu məsələn xarici heç bir xarici, məsəl ingilis deyil, bunu paylaşın. Çalışın ki, elə tip saytlarda mütləq şəkildə qaçının, çünki bəzən heç onlar düzgün şəkildə yazmırlar və yaxud da ifadə ola bilər, düzgün cümlə qırılışı olmaya bilər və s. və s. yəni o da artıq sizin öyrənmə prosesinizə də səhv təsir eləyə bilər. Çünki mən <laughs> əvvəllər görmüşəm ki, çox öyrəndiyim səhv bir məlumat olarsa və onu 2 dəfə öyrənəndə artıq sizin beyniniz onu elə qəbul eləyir. Elə qəbul etdiyi üçün də artıq yaddaşınızda elə qalır və bir müddət sonra nə qədər dəyişmək istəsəsiz bu bir növ çətin olur ki, sizə o, o öyrəndiyinizə yenidən dəyişib düzgün formasını öyrənəsiniz. İndi isə gəlin öyrənəy, materialı özümüzə uyğun necə seçək. Birinci, materialı seçərkən listening, reading və yaxud da esseylər falan seçərkən hər zaman öz səviyyənizə uyğun materiallar seçin. Artıq azdan çoxdan öz səviyyəniz haqqında məlumatınız var. Əgər yoxdursa da Mən Instagramda bir ara paylaşmışdım. Orda məsələn verilib ki, elementri səviyyəsində ə, nələr tam olaraq etməlisiz? Tutanım ki, printer mediate-də və yaxud da intermediate-də hansıları tam olaraq bilməlisiniz? Məsələn, səviyyəniz ə, reading, the, listening, speaking-də hansı səviyyədə olmalıdır? Əgər bilmirsinizsə, mənə deyin, mən sizə atacağam onu. Hətta səsdən sonra ataram. Və səviyyənizə uyğun olmalıdır. Bu materiallar nə səviyyənizdən aşağı olmalıdır, nə də səviyyənizdən yüksək olmalıdır. Nəyə görə? Əgər səviyyənizdən aşağı olarsa, ə, yəni siz artıq baxacaqsınız ki, amma mən bunları bilirəm və yəni oxumağıma ehtiyac yoxdur. Bir anlıq <laughs> çox belə ə, həm demotivasiya deyim də olacaqsınız. Eyni lədə səviyyədən yüksək olanı da artıq hər dəqiqə başı söz çıxardacaqsınız. Bu isə sizi daha necə deyim? ə e, ikinci çətinləşdirəcək, həm də ki demotiv olacaqsınız. İkinci isə öz maraqlarınızı tapın. Mütləq şəkildə, yəni dil öyrənmək sizin sevdiyiniz şəkildə olmalıdır. Yəni bir məcburiyyət olmamalıdır. Məsələn, deyək ki, siz, siz futbol haqqında oxumağı sevməyirsiniz. Özünüzü, yəni məcbur etməyin ki, siz futbol haqqında hansı bir reading materialını oxuyasınız. Əgər isə maraqlı gəlirsə, təbii ki, oxuya bilərsiniz, amma gəlmirsə oxumayın. Məsələn, indi götürək, mənə götürək, mən ən çox sevdiyim materiallar, yəni ki, ən çox sevdiyim məqalələr psixologiya haqqında olan məqalələrdir. Buna görə də həmişə axtaranda <laughs> psixologiya haqqında nəsə axtarıram və ingilis dilində oxuyuram, amma təbii ki, yenə yəni dediyim kimi güvənilir saytlardan oxuyuram, yəni ki, məqalələrdən oxuyuram və bu mənə çox kömək olur. Aha, indi isə keçək digər qaydamıza. Deyim və özünüzü aksent seçməlisiniz. Məsələn, mən Amerikan aksentini seçirəm, tutaq ki, və yaxud da Britaniya aksentini seçirəm və bu aksenti öyrənmək istəyirəm. Və başlayıram. Bu aksentə uyğun videolara baxmağa və yaxud da vloqlara baxmağa, ə, sonra listeninglər etməyə çalışın ki, məsələn, Britan seçirəmsə, ancaq Britanana qulaq asıram və bu artıq mənim o aksenti mənimsəməyimdə kömək olacaq. Dədim ki, shadowing effekt eləyə bilərsiniz. Bu da yenə sizin aksenti mənimsəməyinizə həqiqətən də çox kömək olacaq. Əgər ki, Amerikan aksentini seçirsinizsə, təbii ki, yenə Amerikan aksentində olan filmlər izləyə bilərsiniz, videolara baxa bilərsiniz listeninglər edə bilərsiz. Amma bu demək deyil ki, Amerikana öyrəniriksə Britaniya heç qulaq asmamalıyıq. Xeyr, Britaniya da qulaq asın və eyni zamanda Britan öyrənirsinizsə, Amerikan aksentinə də qulaq asın. Nəyə görə? Çünki məsələn, mən Amerikan aksentinə daha çox qulaq asırdım və hal-hazırda iş yerimdə demək olar ki, 100%-ə <laughs> deyim ki, ə, 80% Amerikan deyil də Britan aksentində danışır və istər istəməz artıq sən onu başa düşməsin. Bizdə Britan müəllimlər var və onların məsələn aksentini sən başa düşməyənsən və yaxud da iş yeriniz olmasın deyək ki, hansısa bir ölkəyə gedirsiz. O demək deyil ki, orada hər kəs Amerika aksentindən danışacaq. Britan ola bilər və yaxud da digər aksentlər ola bilər. Yəni çox tə aksentlər qarışıq da qulağa sə bilərsiz. Amma ki, əgər məsəl öz aksentiniz üçün nəyəsə qulağa asırsınızsa, seçdiyiniz aksentə qulağa asın və onların dediyim kimi shadowing effekti istifadə edib siz, yəni o danışır və siz onu təkrarlayırsınız. Aha, indi isə digər məsələyə gələk. Digər məsələ budur ki, hansı bacarıqları inkişaf etdirməlisiz? Bunu artıq müəyyən etməlisiz özünüzdə. Təbii ki, hər bir bacarığı, məsələn, reading, the writing, the listening, the speaking-i hər birini inkişaf etdirməli ayrı-ayrılıqda, -ayr amma ki, məsələn, deyək ki, mənim speaking-im çox zəifdir, mənim listening-im yaxşıdır əm daha çox speaking üzərinə düşməliyik. Məsələn, listening eləyin və listening üzərində speaking eləyin. Və ya da readinginiz yaxşıdır deyək, amma ki writing zəifdir. Bir mətn seçin, yəni səviyyənizə uyğun o mətnə oxuyun, daha sonra isə o mətn haqqında yazın. Yəni ki, bacarıqların hər birindən istifadə edərək o deyə, zəif olan bacarığınızı daha da inkişaf ettirin. Əgər əlavə sualınız varsa, mənə rəy bölməsində yaza bilərsiniz və cavablandırmağa çalışacağam. Hər kəsə uğurlar arzu edirəm və ümid eləyirəm ki, sizin üçün faydalı oldu. Sizinlə daha çox faydalı məlumatlar paylaşılacaq. Bu həm ingilis dilindən bağlı olacaq və ingilis dilini necə öyrənməklə bağlı olacaq. Buna görə də səhifəni izləmədə qalın və dostlarınızla paylaşın. Hər kəsə uğurlar.